Ermənistanın bizə qarşı son müddət ərzində təhribatları müntəzəm xarakter almışdır. Həm bizə qarşı yönəlmiş açıqlamalar, eyni zamanda addımlar onu göstərirdi ki, Ermənistan yeni müharibəyə hazırlaşır. Bunun səbəblərini mən bugünə qədər də anlaya bilmirəm. Çünki 30 il ərzində digər dövlətin torpaqlarını işğal altında saxlayan bir dövlət yeni savaşa çıxmaq fikrində olursa, bu çox ciddi araşdırılmalıdır, bunun səbəbi nədir. Və sözümün təsdiqi olan addımlar da göz qabağındadır. Çünki iyul ayında, yəni Temmuz ayında Azərbaycan-Ermənistan sınırında Ermənistan hərbi təhribat törətmişdir və bu təhribat nəticəsində 13 sivil, mülki şəxs və hərbçi həlak olmuşdur. Azərbaycan o zaman düşmənə layiqli cavab verdi, ancaq biz dövlət sınırını keçməliyik. Yəni, sadəcə olaraq onların girdikləri Azərbaycan ərazisindən çıxartdıq və bir kaç gün davam edən toqquşma sona erdi. Ondan sonra avqustus ayında bir sabotaj qrupu göndərildi. Təmas xəttini keçdilər və orada bizim hərbçilərimiz onları təksilah etdilər. Və bir il bundan əvvəl Birləşik Millətlər Təşkilatında sesiyada, Baş Assambleyanın sesiyasında çıxış edərkən mən demişdim ki, Ermənistan yeni savaşa hazırlaşır. Üç gün sonra artıq yenidən bizim mövqələrimiz və yaşayış məntəqələrimiz artilleri atəşinə tutulmuşdur. Yenə də şəhidlər verdik və mənim əmrimlə geniş miqyaslı əks-hücum əməliyyatına biz başladıq və bildiyiniz kimi bu əməliyyat böyük zəfərlə nəticələndi. Bir ilə dönərkən, əlbəttə, bütün bu gəlişmələri, bütün bu hadisələri daha da dəqiq təhlil etmək imkanımız olur. Və görünür ki, Ermənistan yönətimi, hakimiyyətə yeni gəlmiş yönətim hansısa hərbi uğurla da övünmək istəyirdi, hansısa hərbi uğuru əldə etmək istəyirdi. Ancaq hesablamaları çox səhv tutdular və çox böyük xata yapdılar və bunun nəticəsində acı məqlubiyyətə uğradılar. Peki, Sayın Cumhurbaşkanım, bu savaş önlenemez miydi? Çok uzun süre faaliyet gösteren Minsk grubu eş başkanlarının temasları vardı. Minsk grubu eş başkanları veya başka faktörler bu savaşı önleyebilirler miydi? Nasıl önlemeleri gerekirdi aslında? Tabii önleyebilirdiler ve defalarla ben bu meseleyle bağlı öz fikirlerimi bildirmiştim. Eğer vaktinde Minsk grubu Ermenistan'a ciddi baskı yapsaydı, ciddi təzyiq göstərsəydi, təbii ki, Ermənistan məcbur olub işğal edilmiş torpaqlardan çıxacaqdı. Və belə olan halda müharibəyə, savaşa ehtiyac qalmazdı. Ancaq bu təzyiqi, bu baskıyı onlar etmədilər. Baxmayaraq ki, Minsk qrupuna eş başqanlıq edən üç dövlət Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 3 daimi üzvüdür. Yəni, bu, dünya çapında ən güclü ölkələr sayılır. Məyər onların siyasi çəkisi, siyasi imkanları olmayıb ki, Ermənistana bu ciddi mesajları göndərsinlər. Sadəcə olaraq, nə hərb, nə sülh siyasətinə üstünlük verirlər. Digər tərəfdən, mən Minsk qrupunun eş başqanlarına və digər böyük dövlətlərə dəfələrlə müraciət etdim ki, Ermənistana sanksiyalar, yaptırımlar tətbiq edilməlidir. Bu da savaşı önləyə bilərdi. Yəni, biz bütün imkanlardan istifadə etdik ki, bunu barışçı yollarla çözək. Müharibə olmasın, qan tökülməsin. Ancaq bununla bərabər, mən deyirdim ki, biz bu vəziyyətlə, bu durumla barışmayacaq. Nəyin bahasına olursa olsun, öz torpağımızı azad edəcəyik və sadəcə olaraq şans verirdik. Bilirsiniz, Ermənistanın 2018-ci ildə hakimiyyətə gəlmiş yeni hakimiyyəti
bu danışıqlar, yəni müzakirə sürecine de çox büyük zərbə vurdu. Çünkü onların yersiz ve çok məsuliyyətsiz açıklamaları faktiki olarak müzakirə sürecini iflic etdi. Yani felç vəziyyətinə düşmüşdür. Ve belə olan halda Minsk grupu daha olumlu, daha da cesaretli adımlar atmalıydı. Onlar ise sadece olarak müşahidə edirdiler. Sadece olarak seyirci kimi buna yanaşırdılar. Ona göre ikinci Qarabağ müharibəsinin başlanmasında elbette ki en büyük məsuliyyət Ermənistan üzerine düşür. Eyni zamanda Ermənistanı vaxtında durdurmayan büyük dövlətlərin üzerine düşür. Uzun süre statükoyu devam ettirme stratejisini yürüttü eş başkanların ülkeleri. Peki zaferden sonra tekrar Minsk grubunun eş başkanların devreye girmesi, işte mekik diplomasisi yürütmesi söz konusu. Böyle talepler var. Bu konuda ne düşünüyorsunuz? Bu bir çözüm olabilir mi gelecekte? Bir faydası olacak mı bunun? Bilirsiniz, işgal dövründe Minsk grubuna başkanlık eden ülkeler, onların cumhurbaşkanları birkaç dəfə çok olumlu açıklamalar ettiler. Adasa 7-8 sene bundan önce ve onlardan biri de oydu ki açık bəyan edilmişti ki status quo kabul edilmezdi ve değiştirilmeliydi. Biz de bunu çok müsbət kabul ettik ve şahsen ben bu meseleyle bağlı defelerle öz fikirlerimi bildirmiştim ve demiştim ki bu uzun iller ərzində beklenilen bir açıklamadır. Status quo'nun değiştirilmesi ne demektir? İşğala son koyulması. Ancak ondan sonra bu açıklamalardan sonra onlar praktiki adımlara keçmedi. Ondan da əlavə bir müddət sonra bu ifadədən də onlar geri çekildiler ve yeni bir ifadə ortalığa atıldı eş başkanlar tarafından. Status quo dayanıklı değil. Yani bunun arasında çok büyük fark var. Biri var ki kabul edilmezdir, biri de var ki dayanıklı değil. Ve o zaman da ben onları tənqid etmiştim ve demiştim ki bu mövqe değişikliği Ermənistan işğalçılıq siyasetinin dermanına su tökür. Ancak maalesef ondan sonraki dönemde onu gösterdi ki Minsk grubu sadece olarak bu meseleni çözmek fikrinde değildi. Ve müharibə zamanı, 44 günlük müharibə zamanı biz bunu bir de gördük. Çünkü bize karşı Birleşmiş Milletler Teşkilatı'nda meseleni kaldıran Minsk grubuna eş başkanlık eden bazı ülkelerdi. Müharibə gedir. Biz öz torpağımızda beynəlxalq hüququ, uluslararası hüququ bərpa edirik. Ədalət savaşına çıxmışıq. Yəni bizə qarşı Birləşik Millətlər də hansısa yaptırım məsələsini ortaya atmaq tamamilə ədalətsizlikdir. İndiki dönəmə gəldikdə Minsk qrupunun fəaliyyətini biz demək olar ki görmürük. Adətən danışıqlar sürəci dövründə onlar gəlirdilər, təkliflər verirdilər. Cumhurbaşkanları səviyyəsində keçirilən görüşlərin gündəliyini təsbit edirdilər. Bizə təkliflər edirdilər, hansı məsələlər müzakirə oluna bilər. Hər iki tərəfdə razılaşma əsasında bu məsələləri müzakirə edir. İndi isə müharibənin bitməsindən bir ilə yaxın vaxt keçməsinə baxmayaraq onlardan hər hansı bir təklif yoxdur. Bir dəfə Azərbaycana gəlmişdilər və mən onlara dedim ki, siz təklif verin. Biz bu məsələni çözdük. Dağlı Qarabağ münaqişəsi sona erdi. Dağlı Qarabağ adlı inzibati ərazi, yəni qurum mövcud deyil. Və bu günlərdə Birləşik Millətlər Dövlətinin Baş Assambleyasının sesiyasında çıxışımda da mən bütün ölkələrə müraciət etdim və dedim ki, rica edirəm ki, bundan sonra Dağlı Qarabağ ifadəsi işlədilməsin. Belə bir qurum yoxdur Azərbaycan ərazisində. Qarabağ zonası var, Şərqi Zəngəzur var. Və belə olan halda Minsk qrupunun fəaliyyəti üçün
bugün yeni məsələlər ortalığa çıxmalıdır. Yəni məsələ Dağlı Qarabağ münaqişəsi bitdi. Nə ola bilər? Mənim fikrimcə, yəni etimad tədbirləri, ondan sonra yolların açılması, dəhlizlərin açılması, sülh, yəni barış sürecine dəstək vermək, Ermənistan-Azərbaycan ilişkilərini tənzimləmək, çalışmaq ki, Ermənistan-Azərbaycan arasında barış müqaviləsi imzalansın, hansını biz təklif edirik. Yəni onların məncə fəaliyyət dairəsi bundan sonra bundan ibarət olmalıdır. Yoxsa Dağlı Qarabağ olmayan qurumun statusu ola bilərmi? Əlbəttə ki, yox. Və mən demişəm, bir də demək istəyirəm ki, əgər kimsə Dağlı Qarabağa status vermək istəyirsə, kendi ölkəsində bir ərazi versin, orada bir qurum yaratsın, ya cümhuriyyət yaratsın, onların bağımsızlığını tanısın, biz de tanıyaq. Ama Azərbaycan ərazisində yox. Sayın Cumhurbaşkanı, sözlerinizden anladığım kadarıyla Minsk grubu da şu anki 44 günlük savaştan sonraki gerçekliği, arazide oluşan gerçekliği kabul etmesi gerekiyor ve bunun üzerine bir şeyler yapması gerekiyor. Aslında bilirsiniz, bir de demek istiyorum, Minsk grubundan bugüne kadar, 2. Qarabağ Savaşı'ndan sonra her hansı bir teklif bize verilmedi. Ve teklif olmadığı takdirde Minsk grubunun faaliyeti hakkında konuşmak yersizdir. Yani bir yıl artık geçir. Ne teklif edirsen. Deyirsən ki, bu münaqişə çözülməlidir. Mən Azərbaycan olaraq deyirəm ki, mən bunu çözmüşəm. Kəndi başıma. Bütün baskılara, təzqirlərə rağmen. Ona görə bu təklif olmalıdır. Nə ilə məşğul olmalıdır? Mən öz fikirlərimi ifadə etdim. Qalan şeylər isə onların məsuliyyətidir. Bu yeni oluşan gerçeklikdən sonra bir protokol imzalandı. İşte Azərbaycan, Ermənistan, Rusya arasında. Bunda bazı maddeler var, 9 maddeydi hatırladığım kadarıyla. Bu maddelerin hayata geçirilmesi, yaşama geçirilmesi konusunda siz memnun musunuz? Geçen bir yıl süre içerisinde yeterince hayata geçirildi mi? Neler eksik bu maddelerden? Bütünlükte memnunum. Çünkü orada olan esas meseleler öz həllini tapdı. Bildiğiniz gibi Ermənistan bu bəyanata imza atmaqla öz üzərinə öhdəliklər götürmüşdü və bu öhdəlikləri məcbur olub yerinə yetirdi. Və bu öhdəliklərin yerinə yetirilməsi müharibədən dərhal sonra baş vermişdi. Yəni o zaman işğal altında olan bölgələrdən erməni qüvvələrinin çıxarılması orada açıq aydın göstərilirdi və müharibə bitəndən sonra 20 gün ərzində Ağdam, Kəlbəcər, Laçın rayonları bizə qaytarıldı. Yəni, o zaman Ermənistan çox məsuliyyətli yanaşırdı bu məsələyə. Çünki nə üçün? Çünki qorxu içindəydi. Çünki bilirdi ki, əgər 10 Kasım tarixində bu bəyanata imza atmasaydı, onların durumu da kötü ola bilər. Yəni bizi durduracaq bir qüvvə yox idi. Və savaş dönəmində dəfələrlə mən Azərbaycan xalqına müraciət edərək deyirdim ki, Ermənistan bizə tarix versin, təqvim versin. Nə zaman bizim torpaqlarımızdan çıxır, biz həmən müharibəni dayandırmağa hazırıq. Bu tarix bizə 9 Kasımda verildi. Ermənistan faktiki olaraq kapitulyasiya, yəni təslim aktına imza qoydu və 10 Kasımda müharibə dayandı. Ona görə o önəmli məsələlərin həlli Ermənistanın qorxu içində olmasından qaynaqlanır. Amma ondan sonra nə oldu? Barışçı qüvvələr gəldi, bir müddət keçdi və qalan məsələlərin icra edilməsi dayandı. Orada açıq aydın göstərilir ki, erməni silahlı qüvvələri bizim torpağımızdan tam çıxarılmalıdır. Müharibə başa çatandan təxminən 15-20 gün sonra Ermənistanla barışçıl qüvvələrin məsuliyyətində olan ərazidən, Laçın koridorundan
azat edilmiş torpaqlara bir sabotaj qrupu göndərildi. 62 nəfərdən ibarət. Bu 10 Kasım bəyanatına tam ziddir. Və Azərbaycan ordusu onları etkisiz hala gətirdi və onlar həbs olundu. İndi onlara hərbi əsir deyilir. Amma gedin baxın beynəlxalq konvensiyalara. Hərbi əsir kim ola bilər? Bunlar hərbi əsir deyil. Müharibə bitdi. 10 Kasım bəyanat imzalandı. Ondan sonra göndərilən hər hansı bir hərbiçi sabotaj qrupunun üzvü, üyəsi kimi təsbit edilməlidir. Yəni bu məsələ öz həllini tapmadı. Və bu çox önəmli məsələdir və biz israr edirik ki, bu öz həllini tapsın. Tam həllini tapsın. Qismən ola bilər həllini tapıbdır. Digər məsələ koridorların açılmasıdır. 9 noyabrdan 10 noyabrə keçən gecə imzalanmış bəyanatda göstərilir ki, Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Özərk Cümhuriyyəti ilə bağlantı olmalıdır. Bu bağlantı sağlandı mı? Xeyr. Amma bu bağlantını sağlamaq üçün o qədər də böyük zamana ehtiyac yoxdur. Orada qara yollarla məsafə cəmi 40 kilometr. Biz indi müharibədən bir il keçəndən sonra 1000 kilometrdən çox yol açdıq. Həm topraq yolu, həm asfalt yolu. İndi orada 40 kilometr yolun açılması böyük problem deyil. Ancaq buna baxmayaraq, hətta Ermənistan buna razılıq da verir. Aparılan müzakirələr nəticəsiz qalır. Yəni, Ermənistan 10 Kasım bəyanatını, onun şərtlərini köbutcasına pozur. Biz hələlik səbirli davranırıq, təmkinli davranırıq, amma bizim səbrimizin də müddəti var və 2-ci Qarabağ savaşı göstərdi ki, səbrimiz tükənəndə nələr baş verir. Ona görə Ermənistan rəhbərliyinə şans veririk ki, 10 Kasım imzalanmış bəyanatın bütün müddalarını yerinə yetirsin və özünü məsuliyyətlə aparsın. Bu noktada şunu sormam gerekiyor Sayın Cumhurbaşkanım. Bu sabotaj gruplarının rahat hareket etmesinden ve Laçin koridorunun kontrolünden o bölgelerde görev yapan Rus geçici görevlileri var, askerleri var. 5 yıl süreyle orada görev yapması gereken, görev yapan Rus silahlı kuvvetleri var. Bu konudaki şikayetlerinizi Moskova'ya ilettiğinizde nasıl bir cevap alıyorsunuz ve bu verilen size yanıtlar bölgeye yansıyor mu? Yani davranışları değişiyor mu oradaki birliklerin? Əlbəttə, biz bütün bu hallarla bağlı Rusiya öz iradlarımızı bildiririk, haqlı iradlarımızı bildiririk. Ancaq o sabotaj qrupunun ora daxil olması o vaxt olub ki, Rusiya barışçı qüvvələri hələ ki tam yerləşmədi. Çünki 10 Kasım müharibə başa çatdı, ondan sonra bir müddət lazım idi ki, Rusiya barışçı qüvvələr 2000-ə yaxın əskər ora yerləşdi. Və orada boşluqlar çox idi. Yəni, burada biz ədalətli olmalıyıq. Onlar tam o yeri mühafizə edə bilməmişdilər və ermənilər də bundan istifadə edib sızdılar bizim azad edilmiş ərazilərə. Ancaq genelliklə Rusiya barışçı qüvvələrinin fəaliyyəti müsbət qiymətləndirilə bilər. Əlbəttə ki, bizim narazılığımız da var. İradlarımız da var. İlk növbədə bizim əraziyə qanunsuz olaraq yabancı vətəndaşlarının gəlməsi ilə bağlı biz dəfələrlə bu məsələni qaldırmışdıq. Çünki Qarabağ bizim ərazimizdir və bizim icazəmiz olmadan o bölgələrə heç bir yabancı vətəndaş yaxud da ki, araba daxil ola bilməz. Bizdən izin alınmalıdır. Ancaq deyə bilərəm ki, tam 100% dərəcədə bu hələ ki, həll olunmuyor. Halbuki, onu da deməliyəm ki, yabancı vətəndaşların Qarabağa qanunsuz gəlməsi halları çox az saydadır. Onu da bildirməliyik. Bizim siyasətimiz və təkidimiz nəticəsində artıq bu sürecədə son qoyulur. Ancaq biz əlbəttə ki, istərdik ki, bizim suverenliyimizə, ərazi bütövlüyümüzə
tam miqyasda, tam həcmdə saygı göstərilsi. Zaten Rusiyanın rəsmi nümayəndələri, yüksək vəzifəli nümayəndələr deyirlər ki, Qarabağ Azərbaycan torpağıdır. Və belə olan halda yerlərdə orada xidmət göstərən hərbiçilər də bu bəyanatlara uyğun şəkildə öz fəaliyyətini aparmalıdırlar. Geçtiğimiz günlərdə Ermənistan Savunma Bakanı ilə Rusya Savunma Bakanı bir görüşməsi olmuşdu. O görüşmədən sonra Ermənistanın silahlandırma süreci yeniden başladı diye bir açıklama yapıldı. Yani bu bölgeye ne katabilir? Bu açıklama size neyi düşündürüyor? Bu meseleden biz haber tutanda biz hemen Rusya tarafına sorgu gönderdik. Ve maraqlandık ki acaba bu ne meseledir? Aynı fikirleri de biz bölüşürük. Ancak bize məlumat geldi ki Ermənistan basınında çıxan bu açıqlama həqiqəti əks etdirmir. Yəni Rusiya Savunma Bakanı belə sözlər deməmişdi. Bu Ermənistan propagandasının növbəti çirkin əməlidir. Belə söz deyilməmişdir və bizə rəsmi qaydada bildirildi ki, belə planlar yoxdur. Ermənistan ordusunun yenə də bedava silahlandırılması ilə bağlı Rusiya tərəfindən biz yeterince net cevap aldık ve bu meseleni artık biz gündelikten çıkardık. Bu onu gösterir ki Ermenistan öz çirkin emellerden el çekmiş. Bak bu ortalığa atılan yalan birincisi çok büyük yanlışlıktır. Çünkü Rusya Savunma Bakanı'nın demediği sözleri sen eğer yayırsansa bu en azı mesuliyetsizliktir. Ve bu provokasyondur. İkinci, ve bunu biz defelerle işgal dövründe görmüşük, işgaldan sonra görmüşük, Ermənistan ve Rusya'da faaliyet gösteren Ermeni lobbisi her gün çalışır ki Rusya-Azerbaycan ilişkilerinde bir çat yaransın. Her gün müntezem olarak onları günlük peşesi Azerbaycan'ı lekelemek, Rusya basınında Azerbaycan hakkında mənfi imic yaratmaq, Rusya-Azerbaycan ilişkilərinə kölgə salmaq və hesab edirlər ki, belə olan halda revanşist qüvvələr nə vaxtsa yenə də baş qaldırıb bizə qarşı yenə savaşa çıxa bilərlər. Amma onlar yanılırlar. Birincisi, Rusya-Azerbaycan ilişkiləri kifayət qədər yüksək səviyyəli ilişkilərdir. Və biz bütün məsələləri açıq şəkildə müzakirə edirik. Cumhurbaşqanları səviyyəsində, Savunma Bakanları səviyyəsində, Dışişlər Bakanları səviyyəsində və hər hansı bir hansı tərəfi narahat edən məsələ ilə bağlı dərhal biz təmasda bulunuruq və məsələləri həll edirik. Və bugün deyə bilərəm ki, Rusiya-Azərbaycan ilişkilərində hansısa təcili məsələni həll etməklə bağlı bir konu da yoxdur. Çünkü bu ilişkiler kifayet kadar müsbettir. Ermənistanın bu propaganda cəhdləri onlara uğur getirmeyecek ve Ermənistanın yeniden silahlanması ile bağlı bizim endişemiz Rusya tarafından anlayışla kabul olunur. Sayın Cumhurbaşkanım çok önemli konularda önemli ifadeler kullandınız. Çok teşekkür ederiz. Zaman zaman Ermenistan silahlı kuvvetleri tarafından ve siyasetçiler tarafından farklı görüşler, beyanatlar dile getiriliyor. Savunma Bakanlığı böyle açıklamalar yaparken Başbakan Paşinyan işte Türkiye ile görüşmek istediğine ilişkin ifadeler kullanıyor. Böyle cümleleri var. Birkaç defa geçtiğimiz haftalarda bunu sık sık tekrarladı. Paşinyan'ın bu sözlerine siz nasıl değerlendiriyorsunuz? Artı bu düşünce Türkiye ve Azerbaycan tarafından yeterli mi? Yani temasa başlayabilmesi için yapması gereken, yerine getirmesi gereken sorumlulukları var mı Ermenistan'ın? Bilirsiniz, müharibədən öncə və müharibə zamanı Ermənistan yöneticileri tərəfindən o qədər təzadlı, o qədər yanlış və yalan bəyanatlar olmuşdu ki, onların sayı hesabı yoxdur. İndi belə misalları
saatlarca getirmek olur. Biz şehirleri, kentleri, köyleri azad ederken onlar ise bildirirler ki onlar bizim şehirlerimizi yeniden inşa edecek. Biz artık şehirlerde Azerbaycan, azad edilmiş şehirlerde bayraklar kaldırılırken onlar bunu inkar edirler. Yani ağa qara, qaraya ağ demek onların hislətidir. Ona göre onlar her hansı bir açıklama verəndə sözün düzü biz bunu ciddiye almırıq. Bunu analiz etmək lazımdır, təhlil etmək lazımdır, dəqiqləşdirmək lazımdır. Çünkü burada bir yalanın, gerçekleşmeyen arzuların, hülyaların ve provokasyonların bir sintezidir. Ve bugünkü Ermənistan bak budur. Ve biz deyende ki bu uğursuz devlettir. Yani bunun beynəlxalq adı da var, failed state. Biz bunu nəzərdə tuturuz. Her bir devletin devletçilik rəmzlərindən, simvollarından biri de məsuliyyətli davranışdır. Biz ise bunu görmüyoruz. O ki kaldı Ermənistan-Türk ilişkilerinin normallaşmasına, biz elbette istedik ki bütün bölgede barış olsun. Ve Sayın Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ın təklif ettiği 3+3 platforması hesab edirəm ki bunun en güzel yolu olabilir. Ancak Ermənistan hele ki buna razılık vermiyor. İndi Türkiye Cumhurbaşkanı tarafından bu seslenir. Ermənistana şans verilir. Ancak Azerbaycan bunu desteklədi, Rusya desteklədi, İran desteklədi, Ermənistan ise bunun əleyhinə çıxır. Bunun əleyhinə çıxan Ermənistan indi bəyan edir ki, Türkiye ile ilişkileri normallaşdırmaq istəyir. Əgər normallaşdırmaq istəyirsənsə, sən ilk növbədə bu təklifə müsbət cavab ver, olumlu cavab ver. Əks təqdirdə burada yenə təzad yaranır, yəni anlaşılmazlıq yaranır. Və əlbəttə ki, əgər nə vaxtsa Ermənistan tərəfindən səslənən rəsmi açıqlamalar gerçek siyasətlə uzlaşsa, o zaman əlbəttə ki, analiz etmək, təhlil etmək daha kolay olacaq. Bir də siz də yaxşı bilirsiniz ki, Ermənistan anayasasında Türkiyə qarşı torpaq iddiası var. Ondan əl çəkməlidir. Öz anayasasını yenidən işləyib qəbul etdirməlidir. Ermənistan kimi güçsüz və tamamilə bugün darmadağın edilmiş ölkə, Türkiyə kimi dev ölkəyə qarşı nasıl torpaq iddiasında buluna bilər? Bu psixi xəstəliyə bənzəyən bir şeydir. Ona görə bundan əl çəkməlidir. Azərbaycana qarşı iddialardan əl çəkməlidir. Azərbaycanla olan ilişkiləri normallaşdırmalıdırlar və mən əminəm ki, Türkiyə tərəfi hər zaman bölgədə barışın və geniş çaplı işbirliyinin tərəfdarı olub. Bugün də belədir və Türkiyədən çox olumlu siqnallar gəlir. Ama Ermənistanda bunu gerek çok düzgün değerlendirsinler. Maalesef müharibeye, 2. Qarabağ Savaşı'na 2 yıl kalmış olan süreç içinde Azerbaycan tarafından verilen olumlu signallar orada yanlış anlaşıldı. Bir zayıflık gibi, bir güçsüzlük gibi. Biz sadece olarak kan tökmek istemedik. Biz gücümüzü bilirdik. Ve bilirdik ki biz güc yoluyla bu meseleni çözebiliriz. Ermənistan ise buna inanmırdı. İndi de hele gec değil, yeni yaranmış reallığı düzgün dərk etsin, bu reallığa göre adımlar atsın, haritaya bakıp öz yerini orada tapsın, eğer tapabilirse bir nöqtədir haritada. Ve buna uygun adımlar atsın, böyle olan halda elbette ki geniş çaplı işbirliği bölgede mümkündür. Zengezur koridoru mesela Ermenistan'ın normalleşmiş ilişkilerini başlaması için bir şart mıdır efendim? Elbette, elbette bir şarttır çünkü o 10 Kasım beyanat imzalanmış beyanatta o tespit edilir. Ve Ermenistan özlerine bu öhdəliyi götürüp eğer o bu öhdəliyi icra etmeyecekse onda hansı normallaşmadan
söhbət gedir. Bir, ikincisi, Ermənistanda yenə də qayıdıram əvvəlki fikirlərimə, post-savaş dövrünü çox düzgün analiz etməlidirlər, təhlil etməlidirlər. Artıq durum tam fərqlidir və indiki durum güclər nisbətini açıq-aydın göstərir. İşğal dövründə də biz bilirdik bizim imkanımız nədir, Ermənistan ordusunun imkanı nədir. Biz bilirdik ki, balansı biz öz xeyrimizə çoxdan dəyişdirmişik. İndi bunu bütün dünya görür. Ona görə indiki şəraitdə mən hesab edirəm ki, Ermənistan Azərbaycanla ilişkiləri normallaşdırmaq üçün daha çox çaba göstərməlidir. Çünki onlar üçün bu önəmlidir. Biz bunsuz da yaşaya bilərik. Necə ki yaşamışıq. İndi də yaşayırıq, indi daha yaxşı yaşayacaq, çünki o böyük əraziyə yenə də sahib olduq. Öz doğma torpağımıza qayıtdıq. Onların durumu daha kötüləşdi. Ona görə daima konfliktdə olmaq, qonşularla əsassız, saxta tarix əsasında gələcək ilişkiləri planlaşdırmaq çox yanlış bir addımdır. Ermənistan maraqlı olmalıdır ki, ilk növbədə Türkiyə ilə ilişkiləri normallaşdırsın. Eyni zamanda Azərbaycanla ilişkiləri normallaşdırsın. Öz sınırlarını Türkiyə və Azərbaycanla müəyyən etsin. Delimitasiya, demarkasiya, onlar buna çox maraqlı, nəinki biz. Çünki bu olmasa, deməli, sərhəd yoxdur. İndi Ermənistanda bilirsiniz, indi itham edirlər bizi və bəzi yabancı siyasətçilər ki, biz Ermənistanı işğal etmişik. Birincisi, bu yalandır. İkincisi, bəs Ermənistan bizi işğal edəndə niyə səsini qaldırmırdınız? Niyə gözünüzü yumurdunuz? 30 il nəinki işğal, bütün bizim tarixi, dini abidələrimiz yerlə bir edildi. Bütün binalar söküldü, bunu görmürdünüz. Minsk qrupunun eş başqanları dəfələrlə orada olublar. Ağdamda da olublar, Kəlbəcərdə də olublar, Füzulidə də, Cəbrayılda da görmürlərmi? İki dəfə, 30 illik işğal dövründə cəmi iki dəfə fakt araşdırıcı missiya göndərildi və rapor hazırlandı. Raporda göstərildi, bütün erməni cinayətləri göstərildi. Sonuncu belə bir missiya ardasa bir 10 sənə bundan öncə gerçəkləşmişdi. Biz dəfələrlə Minsk qrupunun eş başqanlarına müraciət etdik, başvurduk ki, yenə də missiya göndər. Çünki orada qanunsuz məskunlaşma gedir. Suriyadan, Livandan, başqa yerlərdən ermənilər gətirilir, məskunlaşdırılır. Bu, hərbi cinayətdir. Bütün uluslararası konvensiyalara görə bu, hərbi cinayət sayılır. Yapmadılar onu. Ona görə bu işğalı 30 il ərzində görməyən, İndi olmayan işğalı görən, əlbəttə ki, ya kördür, ya nankördür, ya da ki, sadəcə olaraq riyakardır. Bu, daha düzgün ifadə ola bilər. Biz isə öz dədə-baba torpağımıza qayıtmışıq. Biz 30 il orada olmamışıq. Və əgər Ermənistan tərəfi deyirsə ki, sınır oradan keçir, nə üçün orada heç kim yoxdur? Sınırdırsa, gəl sınırı qoru. Biz gəldik, o dağlara yerləşdik və bizim xəritələrə görə biz öz ərazimizdə yerləşmişik. Əgər Ermənistan tərəfi fərqli fikirdədirsə, gəlsin otursun bizimlə bərabər, bunu tartışaq, müzakirə edək. Bir il çəkər, 5 il çəkər, 30 il çəkər, kim bilir? Yenə də qayıdıram bu söhbətdə. Sınırlar məsələsində bugün Ermənistan reallığı dərk etməlidir. O tezliklə bizim şərtlərimizə uyub, onları qəbul edib, bu məsələ çözməlidir ki, da hər kəs bilsin ki, onun sınırı nərdə yerləşir. Şurada insanın aklına şöyle bir şey geliyor. Ermənistanın arkasında nasıl bir güç olabilir ya da neyi planlıyorlar ki böyle kararlar uygulamaya çalışıyorlar efendim? Bunu mən deyə bilmərəm. Bunu yəqin ki, bu məsələlə məşğul olan politologlar, təhlilçilər deyə bilər, amma mənim təcrübəmə əsaslanaraq deyə bilərəm ki, onların bir çox addımları irrasional addımlardır.
yani reallıktan uzak, gerçekten uzak, hansısa mifolojiye, hülyalara ve gerçekleşmemiş arzulara esaslanmış bir yanaşmadır. Onu da siyasi alemde düzgün tahlil etmek çok çetindir. Bu yakin ki tip aleminde tahlil olunarsa daha düzgün olar. Az önce bölgesel işbirliğinden bahsettiniz. Cumhurbaşkanı Erdoğan'la sizin sürekli dillendirdiğiniz altılı işbirliği platformunun oluşmasından bahsettiniz. Bu platformun içerisinde İran'ın da adı geçiyor. Ancak geçtiğimiz günlerde İran'dan gelen işte tırların Ermenistan'a, Hankent'ine gittiğine ilişkin görüntüler ortaya çıktı ve siz de şikayetinizi dile getirdiniz bu konularda. Hemen peşi sıra İran sınırında İran askerleri tatbikat görüntüleri paylaşıldı. Bu konuda bir değerlendirmenizi almak isterim. Bilirsiniz, İran tırlarının kanunsuz olarak Qarabağ bölgəsinə getməsi birinci dəfə baş verir. Bu işğal dövründə də dəfələrlə olan bir hadisələrdir. Müntəzəm olaraq bu tırlar ora gedirdi. Bizim məlumatımız var idi. Ancaq dəqiq məlumat, yəni indiki qədər dəqiq məlumat əlbəttə ki yox idi. Və bunu nəzərə alaraq biz müxtəlif kanallarla İran tərəfinə bizim narazılığımızı ifadə edirdik. Ancaq bu süreç devam edir. Müharibə başa çatandan sonra artık Laçın koridoru bizim gözümüzün önündədir ve bizim hərbi mövqelerimizden Xankəndiyə gedən yola məsafə belki de 5-6 metrdir. Ve biz Laçın koridoru boyunca ve o cümleden Şuşa etrafında ve diğer yerlerde kifayet kadar texniki imkanlara malikik. Kameralar var, uydudan istifadə edirik, deməli, dronlardan istifadə edirik. Ve biz yine gördük ki, bu tırlar müharibədən sonra da ora gitmeye devam edir. Belə olan halda mən bizim Cumhurbaşkanı ofisinin əməkdaşlarına göstəriş verdim ki, İranın Azərbaycandakı Büyükelçisi ilə konuşsunlar. Biz bunu rəsmiyyətə salmaq istəmirik. Dostça konuşsunlar və söyləsinlər ki, buna son qoyulmalıdır. Bu, bizə qarşı hörmətsizlikdir. Azərbaycanın topraq bütövlüyünə qarşı hörmətsizlikdir. Buna son qoyulmalıdır. Bu söhbət, səhv etmirəmsə, Temmuz ayında olmuşdur. Ve ondan sonra tabii ki biz bunu izlemeye başladık ve her ayın başında məlumat bizde yığılır ki ne kadar kaçtır girdi, kaçtır çıktı, ne getirdi, ne apardı, onların plakalarına kadar bizim bütün bilgilerimiz var ve onlar mətbuatda dərc olunur. Ama ne ettiler ondan sonra? İran tırlarının üzerinde Ermeni plakalarını yapıştırmaya çalıştılar. Böyle bir sahtekarlığa yol verdiler ve bizi kandırmaya çalıştılar. Ya bu kadar nece seriştesiz bir adım atıldı ki arabanın o tırın üstünde sistern, İran dilinde, Fars dilinde yazılan sistern, altta da Ermeni plakalar. Ve onu da size bildirmeliyim ki aynı plakaları birkaç arabanın üstüne de yapıştırdılar. Yani o kadar səliqəsiz bu iş görüldü ki, yani o neyi gösterir? Onu gösterir ki, bu işi devam ettirmek, sadece olarak bunu perdelemek istekte bulundular. Ve tabii ki böyle olan halda bir ay geçenden sonra biz artık resmi kaydada diplomatik nota verdik. İran'ın Azerbaycan'daki səfiri Dışişler Bakanlığı'na davet edildi. Ona iradlar bildirildi ve xahiş olundu ki buna son koyulsun. Bu Ağustos ayında, Ağustos'un ortalarında olan meseledir. Yani biz ümit edirdik ki buna son koyulacak. Ancak buna bakmayarak Eylül ayına kadar, Ağustos'un 11'inden Eylül'ün 11'ine kadar 60'a yakın yine de İran'dan gelen tır
qanunsuz olaraq Qarabağa hərəkət etdi. Və bunun qabağını almaq üçün biz artıq əməli praktiki addımlara keçdik. Yəni bizim davranışımız, addımlarımız məsuliyyətlidir, dostluq əlaqələrinə əsaslanandır. Birinci dəfə şifahi xəbərdarlıq, ikinci dəfə rəsmi nota, üçüncü dəfə postlar, gömrük, sınır, polis. Və beləliklə biz Ermənistan ərazisindən keçən, Azərbaycan ərazisindən keçən yola artıq kontrol etməyə başladıq və ondan sonra artıq Qarabağa gedən tırların sayı sıfır ayırdı. Şimdi baxın, buna gətirib çıxarmaq lazım mıydı? İndi orada Rus barışçıl qüvvələrinin nəzarətində olan Qarabağ bölgəsində cəmi 25 min adam yaşayır. Yəni o qədər bu bazar önəmlidir. O qədər o ticarət önəmlidir ki, dost, qardaş saydığın ölkəyə qarşı belə hörmətsizlik edirsən, nümayişkəranə. Və əlbəttə biz beynəlxalq konvensiyalarda, beynəlxalq hüquqda təsbit edilmiş bütün imkanlardan istifadə etdik. Əgər yenə də hansısa tır, orada sadəcə olaraq bəziləri deyil ki, İran tırlarından şimdi rusum götürülür. Biz indi harici ölkəyə gedəndə rusum ödəyirik, ödəyirik. Onlar Azərbaycan ərazisindən istifadə edilir, rusum ödəməlidirlər, ödəməlidirlər. Bu məsələnin bir tərəfi. O ki, qaldı bizim sınırımızın yaxınlığında keçirilən hərbi tədbiqatlara. Bu çox təəccüb doğuran bir məsələdir. Çünki 30 illik bağımsızlıq dönəmində belə hadisələr olmamışdı. İlk növbədə deməliyəm ki, hər bir ölkə öz ərazisində istənilən hərbi tədbiqatı keçirə bilər. Bunun suveren hüququdur, söz ola bilməz. Ancaq eyni zamanda bunun bir zaman kəsiyində analiz edərkən görürük ki, bu heç vaxt olmamışdır. Nə üçün məhz indi, nə üçün məhz bizim sınırımızda? Bu sualları mən yox, Azərbaycan ictimaiyyəti verir. Bu sualı dünya azərbaycanlıları verir və bir sual da verilir ki, nə üçün işğal dövründə o bölgədə tədbiqat keçirilir. Ermənilərin Cəbrayılda, Zəngilanda, Füzulidə oturduğu dövründə nə üçün tədbiqat keçirilir? Nə üçün biz bu torpaqları azad edəndən sonra, 30 illik əsarətə, işğala son qoyandan sonra bu keçirilir? Bu suallar yəni legitim suallardır. Əlbəttə, biz istəyirik ki, bölgədə uzun müddətli iş birliyə zərbə vuran heç bir hal olmasın. Və bir də demək istəyirəm ki, Azərbaycan burada da çox özünü məsuliyyətlə aparır, təmkinlə aparır və ümid edirik ki, bizim legitim addımlarımıza emosional reaksiya yəqin ki, müvəqqəti xarakter daşıyır. İşgalden kurtarılan bölgelere sık sık gidiyorsunuz zaten. Görüntüler paylaşılıyor, biz haberleri alıyoruz ama görüntüleri paylaşan da sizin yönetmeniniz olarak bölgede bulunan Sayın Mihrivan Aliyeva hanımefendi. Görüntüleri biz onun üzerinden, onun paylaşımlarıyla alıyoruz ve bu hem Azerbaycan'da hem de Türkiye'de sizin oradaki diyaloglarınız, oradaki hareketlerin çok sempatik olarak karşılanıyor. Bununla ilgili neler söylersiniz? Bu bilirsiniz, bu elə öz-özünə yarandı, təbii yarandı, biz bunu planlaşdırmırdıq. Biz sadəcə olaraq ilk dəfə Şuşaya gedəndə, Bakıdan çıxarkən o səhər çıxmışdıq, çünki o zaman yol çox uzaq idi. Evet. O zəfər yolu ilə biz Füzulidən Şuşaya haradasa 3 saada getmişdik, özü də qar, buz bağlamışdı yolları. Ona görə səhər erkən çıxmışdıq, hələ ki qaranlıq idi. Və hava işıqlandıqca
çok güzel manzara yarandı ve Mehriban Hanım onu yani öz telefonuyla çekmeye başladı. Ve böyle beni çekti böyle, ben de dedim ki yolumuz Şuşa'ya de. Ve bundan başladı. Ondan önce tabii ki Ağdam da var idi ve diğer. Bu bir yani özel teşebbüstü çünkü adeten benim seferlerimi resmi heyet ışıklandırır. Adeten orada çok resmi görüşmeler, evet. Ondan sonra çıkışlar, törenler vesaire. Aynen. Bu ise yeni bir yanaşmaydı ve bilirim ki birçoklarının hoşuna geldi. Bizim de hoşumuza geldi ve bu sözleri demeyle bilirsiniz ilk nöbette benim gözümün önünde o bölgelerde yaşamış insanlar gelirdi. Ben ilk nöbette onlar için bunu değildi. Çünkü onlar hasret içindeydi. 30 yıl hasret içindeydiler. Ve ben gelmişim oraya, ben bu evi görürüm. Bu binanı görürüm, o görmür. O bizim gözlerimiz de onu görmeliydi. Her zaman benim gözümün önünde onlarıydı. Ne kadar azap çektiler. Ne kadar eziyet çektiler. Ama sınmadı. Mühkem durdular. Budur Azerbaycan. Budur Azerbaycan halkı. Bu sorunların bir daha konuşulması, karara bağlanması için sizin, Sayın Putin'in, Paşinyan'ın bir araya gelmesi kısa dönemde söz konusu mu efendim? Biz üç taraflı görüşü bir defa geçirdik. Bu yılın evvelinde, Ocak ayında Moskova'da üç taraflı görüş geçirildi. O görüşte daha çok post-savaş dönemle bağlı meseleler müzakere olundu. Çünkü savaştan cemi 2-3 ay geçmişti, 2 ay geçmişti. Ondan sonra üç taraflı görüş, yani cumhurbaşkanları, başkanlar seviyesinde olmamıştı. Ancak bir işçi grup yaradıldı, başbakan yardımcıları seviyesinde. O grupta ilk nöbette bu koridorun açılması, Zengezur koridorunun açılması ile bağlı işler görürdü. Ancak Haziran'ın evvelinden Ermenistan öz iştirakini bu grupta bitmiş hesap etti. Gelen seçkilerle alakadar. Seçkiler orada Haziran ayında geçirildi ve ondan sonra Ağustos'un ortasında ilk defa yine de bu grup yığıştı ve yakin ki gelen ay yine de yığışacak. Yani bu hesap edirəm ki önemli formattır. Çünkü hele ki netice olmasa da herhalde bir temas var. Temas demeli indiki şartlarda lazım olan vasitədir ki bu temaslar esnasında birçok meseleler hallolunabilir. Ve bir Azerbaycan'da Zengezur koridorunun yaradılması ile bağlı indi geniş çaplı işlere başlamışıq. Hem demir yolu Zengilan'a çekilir, hem otoyol, indi havalimanları. Ona göre biz öz arazimizde bütün işleri hesap edirəm ki 2 il ərzində görəcəyik. Çünkü burada işin həcmi çok büyüktür. Ermənistan arazisinde demir yolunun uzunluğu 40 kilometr, avtomobil yolunun uzunluğu 40 kilometr, bu bir ilə il yarıma edilə bilər. Yani biz bunu bəkləyirik. Projelerden bahsettiniz. Bir yıl içerisinde, bir yıl daha dolmadan aslında işgalden kurtarılan topraklarda çok büyük projeler gerçekleştirdiniz. Evet. Mesela Fuzuli Havalimanı bir sene olmadan artık evet. Uçaklar inip kalkmaya başlayan bir proje haline geldi. Karayolları herkese evet. Öylesine. Siz karayolunu Ermenistan sınırına kadar temelini attınız. O evet. İş ilerliyor. Bu konuda çok büyük projeler yapıyorsunuz. Hem bu projelerden hem de o bölgede yaşayan Ermeni vatandaşlar var. Onların nasıl söyleyeyim, geleceğiyle ilgili neler söyleyebilirsiniz? Onlar bu projelerden nasıl faydalanacaklar? Ve onlarla ilgili düşüncelerinizi almak istiyorum. Siz tam haklısınız. Biz vaxt itirmeden müharibə biter bitmez hemen harekete geçtik.
Yani bu devletimizin gücünü gösterdi. Çünkü bu işleri görmek için tek para yetmez. Çünkü resurs olmalıdır, kadro olmalıdır, ekipler olmalıdır, texniki imkanlar olmalıdır, serişte olmalıdır ve biz bütün gücleri seferber ettik ve bu ve diğer meseleleri, mesela için o elektrikle bağlı olan meseleleri bu yılın sonuna kadar biz bitireceğiz. Yani bütün bölgenin elektriği tam temin edilecek, yollar da bildiğiniz gibi devam eder vesaire. Ve bunu ilk növbədə biz öz vətəndaşlarımız üçün təbii ki edirik ki, bu bölgəni biz yenidən quraq və keçmiş mültəcilər tezliklə ora qayıda bilsinlər. Artıq birinci belə pilot köy projesi yəqin ki bu ilin sonuna ya gələn ilin əvvəlinə hazır olacaqdır Zəngilan rayonunda. Və eyni zamanda erməni əhalisi də, Qarabağda yaşayan ermənilər də bunu görürlər. Çünki bizim televizyonlara baxırlar, bizim radioya qulaq asırlar və görürlər ki, burada nə kimi işlər görülür. Və təsadüfi deyil ki, artıq bir neçə dəfə erməni xalqının nümayəndələri bizim Şuşadakı hərbi mövqelərimizə yaxınlaşıb rica etmişdilər ki, onları da bu işlərə biz cəlb edək. Çünki onlar orada qalıb işsiz güçsüz, işsizlik, səfalət və ümidsiz bir vəziyyətdədir. Və biz buna müsbət baxırıq, ancaq gərək bunun hüquqi tərəfi tam yerinə otursun. Çünki mən demişəm, bir də demək istəyirəm ki, biz orada yaşayan erməniləri öz vətəndaşlarımız sayırıq. Onlar Azərbaycan torpağında yaşayırlar. Qarabağ hər zaman Azərbaycan olub, istər Sovet dönəmində, istər ondan əvvəlki dönəmdə, işğal dönəmində də Azərbaycan olub. Və onları biz Azərbaycan vətəndaşları hesab edirik. Sadəcə olaraq onlar bunu qəbul etməlidirlər. Onlar bu erməni propagandasından öz yaxasını qurtarmalıdırlar. Onlar öz gələcəyini, öz çocuklarının gələcəyini yani, təmin etməlidirlər. Və biz hazır olarak ki, onları işlərə cəlb edək. Niyə də etməyək? Biz gələcəyə strateji nöqtəyi nəzərdən barış prizmasından yanaşırıq. Çünki mən istəyirəm ki, bir də müharibə olmasın. Hər halda biz müharibə başlamayacaq. Əgər Ermənistan tərəfində revanşist meyllər baş qaldırmasın. Əgər biz görsək ki, Ermənistanda bizə qarşı hər hansı bir təhdid yaranırsa, biz o təhdidi imha etməliyik. Bu bizim legitim hüququmuzdur. Ancaq bu təhdid olmasa, bizim başqa fikrimiz yoxdur. Və Qarabağda yaşayan 25 min erməni, onlar da bu işlərdə iştirak edə bilər. Həm inşaat işlərində, həm imar işlərində, eyni zamanda gələcəkdə onların yaşadıqları yerlərdə, köylərdə biz onlar üçün şərait yaradırıq. İndi baxın, bizim bu Qarabağ və Şərqi Zəngəzurla bağlı planlarımız göz önündədir. Ağdam şəhərinin baş planı təsdiq edildi. Yaxın gələcəkdə Cəbrayıl və Füzuli şəhərlərinin və bütövlükdə rayonların baş planı təsdiq ediləcəkdir. Və bu bizim gücümüzü göstərir və biz ermənilərin indi Qarabağda yaşadıqları köylərdə də bunu edə bilərik. Zəfərdən sonra bölgələrə onlarca səfər etdi və orada bəzi köylərdə, ermənilərin yaşadıqları köylərdə gördüyüm mənzərə məni dəhşətə gətirdi. Yəni, insana yaraşmayan bir vəziyyət. Və bəzi köylərin evləri indi analiz edilir. Evlərin 95%-i yararsızdır. Yəni, orada heç kimsə yaşaya bilməz. Onlar yıxılmalıdır. Yəni, belə bir rəzil durumda 30 il yaşayan bir toplum təbii ki, yəni işıq üzünü görmək istəyir. Və işıq yalnız Azərbaycandan gələcək. Və anlamaq lazımdır ki, onlar üçün də bu o qədər də kolay məsələ deyil.
Burada psixoloji durum da nəzərə alınmalıdır. Ancaq biz hər halda xoş niyyət göstəririk və ümid edirəm ki, onlar anlayacaq ki, onların xoşbaxt gələcəyi, rifahla dolu gələcək ancaq Azərbaycan dövləti ilə bağlıdır. Türkiyə ilə Azərbaycanın ilişkilərinin gələcəyinə ilişkin nələr düşünürsünüz efendim? Deyə bilərəm ki, Sayın Cumhurbaşqanı Recep Tayyip Erdoğan əvvəlki illərdə də yüksək platformalardan Azərbaycanın haqq işi haqqında çox geniş sözlər, məlumatlar verirdi. Və hər zaman bu məsələ onun dış siyasətlə bağlı olan məsələlərdə birinci numaralı məsələ idi. Və bu dəfə artıq savaşdan, zəfərdən sonra orada bu sözlərin deməsi əlbəttə bizi çox sevindirir və bir də onu göstərir ki, Recep Tayyip Erdoğan hər zaman Azərbaycanın yanındadır. Necə ki, savaşın ilk saatlarında o bildirmişdi ki, Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır və bu bizə əlavə güc verdi və mənəvi güc verdi. Savaşa qədər də, siz bilirsiniz, siz burada uzun illər yaşayan bir insan kimi bilirsiniz ki, Türkiyə Azərbaycan üçün nə qədər doğma, nə qədər əziz ölkədir və Azərbaycan da Türkiyə üçün. Və bu son illər ərzində biz çox böyük bir yol keçdik və demək olar ki, ilişkilərimizi ən yüksək zirvəyə qaldırdıq. Və mən, yəqin ki, siz də bunu xatırlayırsınız, nə qədər demişdim ki, dünya çapında buna oxşar iş birliyi, dostluq, qardaşlıq yoxdur. Onu da demişdim ki, bir çox ölkələr var ki, onların da tarixi birdir, etnik kökləri birdir, dili birdir. Ancaq onların arasında görün nə qədər ixtilaf var, nə qədər inamsızlıq var, nə qədər problem var. Yəni etnik, dini, mədəni köklər hələ o demək deyil ki, bu ölkələr qardaş ölkələr olacaq. Belə hallar çoxdur. Həm yaxın şərqdə, eyni zamanda bağımsız, yəni post-sovet məkanında. Ona görə mən hesab edirəm ki, bax, belə çox güclü bir tarixi mədəni zəmin üzərində belə gözəl bir ilişkilər sarayını tikmək bizim xüsusi xidmətimizdir. Həm Sayın Cumhurbaşqanı Recep Tayyip Erdoğanın, həm də mənim. Burada mən təvəzzükürlükdən uzaq olmalıyam və bu həqiqətdir. Və ikinci Qarabağ savaşı bunu bir də göstərdi. Yəni, Türkiyə bizim yanımızda olmaqla bütün dünyaya mesaj göndərdi ki, qarışmayın, müdaxilə etməyin. Azərbaycan haqq yolundadır və əgər qarışsanız, əgər müdaxilə etsəniz, Türkiyəni görəcəksiniz. Bu, əlbəttə, çox böyük bir üstünlük idi, böyük bir avantaj idi. İkinci Qarabağ savaşından sonra bizim ilişkilərimiz daha da yüksək pilləyə qalxdı. İndi bilmirəm, siz bilirsiniz yoxsa yox. Türkiyədə bunu bir çoxları bilir ki, mən savaş bitəndən sonra Sayın Cumhurbaşqanını Şuşaya dəvət etdim. Və o vaxt demişdim ki, o Şuşaya gəlməyənə qədər heç bir başqa ölkədən heç bir adam, heç kim gəlməyəcək. Hətta Türkiyədən gələnlər olmuşdur, ora getmək istəyənlər olmuşdur. Mən onlara dedim ki, sağ olun, amma bəkləyin. Qardaşım gəlsin, getsin, ondan sonra yolunuz açıqdır. Və Şuşa bəyannamənin, Şuşa bəyanatının imzalanması bizim ilişkilərimizi daha da yüksək səviyyəyə qaldırdı. Faktiki olaraq, biz Şuşa bəyannaməsinin imzalanması ilə bizim de-facto olan ilişkilərimizi de-yuri səviyyəsinə qaldırdı. Yəni, müttəfiqlik səviyyəsində. Onsuz da bu müttəfiqlik ilişkiləri idi, hər sahədə. Ancaq biz bunu artıq rəsmiyyətə saldıq və bu gələcək fəaliyyət üçün bir yol istiqamətidir. Bu yolla biz gedəcəyik və gündən günə möhkəmlənən ilişkilər, artan birgə projələr və bizim dayanışmamız və qardaşlığımız bugün hesab edirəm ki, bütün qonşu ölkələr üçün bir örnəkdir. Əgər bütün qonşular
Türkiye Azerbaycan'daki kimi ilişkileri kursaydılar, o zaman dünyada hiçbir savaş, hiçbir muharebe olmazdı.